Hər vaxtınız xeyir olsun. İstəkli izləyicilər, diqqət mərkəzinə Nigar Sabirqızının təqdimatında baxırsınız. Ölkəmizdə ayı 95 markalı benzinin qiyməti 40 qəpik bahalaşaraq 2 manat oldu. Ayı 98 markalı benzinin qiyməti isə 2 manat 30 qəpik təşkil etdi. Səbəbləri millət vəkili Azər Badamovla müzakirə edəcək. Azər məm, xoş gəlmiş. Studiyamıza xoş gördü sizi. Xoş gəlmiş. Azər məm, əslində bir müddət idi ki, ayı 95 markalı benzinin bahalaşacağı ilə bağlı proqnozlar səsləndirilirdi və nihayət ötən gün bu baş verdi. Nə idi bunu zərur edən səbəblər? Təbii ki, ayı 95 və 98 markalı benzinlərin qiymətləri Azərbaycan idarə etmir. Bu benzinlər biz ithal edirik. Dünya bazarlarında qiymətlər dəyişdikcə, ithal olunan məhsulların da qiymətlərində müəyyən qədər dəyişikliklər baş verir. Biz bilirik ki, dünya bazarlarında neftin qiymətində kəskin artımlar olmuşdur. Keçən ilin, yəni 21-ci ilin yanvarın 1-dən iyun ayına qədər, iyulun 1-nə qədər neft qiymətlərində 124% artım olub. Bunun 68% təkcə keçən bir il ərzində baş vermişdir. Azərbaycanda isə benzin qiyməti sabit olaraq qalıb, 1 manat 60 qəpik olaraq qaldırılmamışdı. Baxmayaraq ki, dünya bazarında benzinin orta qiyməti artmışdı, onun logistik xərcləri artmışdı. Təchizatçı şirkət tərəfindən həm o logistik xərclərində artımları, həm benzin qiymətində baş vermiş o artım hissəsi ödənilirdi, qarşılanırdı. Və Azərbaycana, Azərbaycan vətəndaşlarına benzinin qiymətini dəyişmədən olduğu şəkildə saxlanılaraq satırdı. Amma neftin qiymətində kəskin bahalaşma, təbii ki, bu benzinin də yenidən bahalaşmasına gətirib çıxartdı və o təchizatçı şirkətin də qarşıladığı bu xərclərin də həcmi də artdı. Yəni, bu artıq idarə olunmaz bir vəziyyət oldu. Və təchizatçı şirkət təbii ki, ithal etdiyi benzin qiymətində artım edilməsinə məcbur oldu. Yəni, neftin qiymətinin dünya bazarlarında artması neft istehsalçı ölkələri üçün müəyyən gəlirlər gətirir. Bir tərəfdən baxanda dövlət büdcəsinin yenidən baxılması, müəyyən sosial proqramların həyata keçirilməsi, istiqamətində dövlət büdcəsinin daha da güclənməsi üçün neftin qiymətinin artması yaxşı bir amil kimi də qeyd edə bilərik. Bununla paralel olaraq ithal olunan malların da, dünya bazarlarında neftin qiymətinin artması ithal olunan malların da maya dəyərində özünü göstərir. Yəni, öz əksini tapır. Yəni, Azərbaycan 95-98 markalı benzinlərin qiymətinin dövlət tərəfindən tənzimlənmir və dünya bazarlarına görə idarə olunur. Bir məsələni də xatırlatmaq istəyərdim. 2020-ci ilin əvvəlində neftin qiymətində kəskin azalmalar baş vermişdi. Yazda gəlirsə, fevral-may aylarında ay 95 markalı benzinin qiyməti 1 manat 50 qəpikdən 1 manat 10 qəpiyə enmişdi. Yəni, bu da təbii ki, ithalımızın daha ucuz başa gəlməsi ilə birbaşa bağlı idi. Neft ucuzlaşdı, neft məhsulları ucuzlaşdı, ithal olunan benzin qiyməti də ucuzlaşdı. Sonradan başladı neftin qiyməti bahalaşmağa və o neft məhsullarının da qiymətləri bahalaşdı. Gəldi 2021-ci ilin sentyabr ayına qədər. Sentyabr ayına qədər dövlət tərəfindən, yəni təchizatçı şirkət tərəfindən bu qiymət 1 manat 50 qəpik civarında saxlanıldı. Amma Azər bəy, bəzən bu fikirlər səslənir ki, neftin qiyməti ucuzlaşanda benzinin qiyməti çox da ucuzlaşmır. Çox cüzi bu hiss olunur, amma bahalaşanda çox kəskin bahalaşır. Yəni, bu cür fikirlər səslənir. Yəni, mən qeyd elədim, mart, fevral, may aylarında 1 manat 50 qəpikdən 1 manat 10 qəpiyə qədər benzin qiyməti enməsi baş vermişsə, yəni hər litresində 40 qəpik bu azalmışsa, bu cüzi azalma kimi deyə bilmərik, bu kifayət qədər azalma idi. Yəni, həm o qonşu ölkələrdə qiymətlər azalmışdı, həm dünya bazarlarında qiymətlər azalmışdı və Azərbaycanda da paralel olaraq ithal olunan məhsulun qiyməti aşağı indiyinə görə biz də bunu aşağı salmışdıq. Amma qeyd eləmək istədiyim odur ki, 2021-ci ilin sentyabr ayından cəmi bizdə 10 qəpik benzinin qiymətində bahalaşma oldu. Yəni, 1 manat 50 qəpikdən 1 manat 60 qəpiyə qalxdı. Və 2021-ci ilin sentyabrından
bu günə qədər isə neftin qiymətində kəskin artım baş verdi. Və bu müddət ərzində isə təchizatçı şirkət o qiymətin artımına yol vermədi. Öz hesabına o xərcləri qarşıladı və vətəndaşımıza, avtomobil idarə edənlərə bu 1 manat 60 qiyməti həddində saxlayaraq benzin satışını həyata keçirir. Təbii ki, bu idxal etdiyimiz benzinin qiyməti ay 95 və 98 markalı benzinin qiyməti satış qiymətindən, pərakəndə satış qiymətindən kifayət qədər baha idi. Buna baxmayaraq da yenə o sabit saxlayaraq o satışını həyata keçirdik. Təbii ki, burada Azərbaycan vətəndaşının sosial vəziyyəti nəzərə alınmışdı, alınır yenə də və bugün olunan artım da həm də dünya bazarlarının o artımına yenə də adekvat deyil, yenə də aşağı qiymətdən satırır. Bir məsələni qeyd etmək istəyirəm. Ortalama qiymət ay 95-in dünya bazarlarında 1 dollar 47 centdir. Bu artım baş vermiş Azərbaycanda bu benzinin bir litrəsi 94 cent idi. Qonşu respublikalarımıza biz diqqət getirsək, Rusiyada 96 sentdən 97 sentə bərabər idi. Gürcüstanda 1 dollar 35 sent idi. Ermənistanda 1 29 sent idi. Türkiyədə daha da baha 1 dollar 50 sentə satılırdı. Yəni Azərbaycan cəmi 94 sentə bu benzin satılırdı. Yəni bu 40 qəpik artım təbii ki, o xərclərin qarşılanması, müəyyən qədər yükün azaldılması məqsədi daşıyır və hər hansı burada qazancın əldə edilməsi məqsədi güdülmür. Burada ancaq o benzinin gətirilməsi, logistik xərcləri və onun pərakəndə satışına buraxılması üçün müəyyən qədər xərclərin o artımla əvəz edilməsi məqsədi ilə bu artım həyata keçirilmişdir və qeyd elədiyiniz kimi bugündən artıq benzinin qiymətində müəyyən qədər artım olmuşdur və bu artım təbii ki, danışacağıq, o qədər də Azərbaycan vətəndaşına təsir göstərməyəcəkdir. Təsirdən elə danışmışkən, Azər müəllim, qeyd edilir ki, ayı 95 markalı benzindən istifadə edən sürücülərin sayı 8,8% təşkil edir. Amma bəzi ekspertlər deyir ki, bu faiz daha yüksəkdir. Siz necə düşünürsünüz və sizə görə nə qədər sürücünün büdcəsinə bu artım təsir edəcək? Bilirsinizmi, bugün rəsmi statistikaya görə 91% avtomobillərin avtomobillər əsasən həm ayı 92 benzindən istifadə edilir, həm də dizel yanacaqdan istifadə edilir. Cəmi 9% isə ayı 95 və 98 markalı benzindən istifadə edirlər. Bu ayı 95 və 98 markalı benzin istifadə edən avtomobillər hansı avtomobillərdir? Bu avtomobillərdir ki, son illər buraxılıbdır və daha da yüksək standartlara uyğun şəkildə bu avtomobillər istehsal olunubdur və onların qiymətdə kifayət qədər bahadır. O bahalı avtomobil hər bir sadə vətəndaşa əl çatan deyil. Yəni, deyirsiniz ki, bahalı avtomobil sürürsə, bahalı benzin də ala bilər. Bir əgər vətəndaş 300-350 min, 200 minlik avtomobil sürürsə, onun üçün 2 manat verib benzin tökmək məncə böyük bir problem yaratmaz. Ancaq qaldı ki, sadə bir vətəndaşın sürdüyü avtomobilin istifadə etdiyi 92 oktan markalı benzinin qiyməti isə dövlət tərəfindən tənzimlənir. Və bu benzinin qiyməti necə var idisə, elə də qalır. Dizel yanacağın qiyməti də necə var idisə, eləcə qalır. Amma biz müqayisə edək. Yəni, bugün fərqli fikirlər səsləndirilir. Deyilir ki, benzin qiymətinin artması müəyyən qədər bahalaşmaya yol açacaqdır. Təbii ki, bu belə olmayacaq. Çünki qeyd elədiyim kimi 95 və 98 markalı benzin istifadə edən avtomobillər ancaq şəxsi rahatlıq üçün istifadə olunan avtomobillərdir. Daha bahalı avtomobillərdir. Amma xidmət sahələrində fəaliyyət göstərən avtomobillər, kənd sərfati texnikaları, hamısı dizel yanacağı və ay 92 benzindən istifadə edir. Və bu benzin dövlət tərəfindən tənzimlənir, ölkə daxilində istehsal olunur və bu benzin və dizelin qiymətinin artmasına imkan dövlət tərəfindən verilmir və insanların sosial, təbii ki, sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə, sosial rifahın yaxşılaşması məqsədi ilə bu iki markalı yanacağın qiyməti dövlət tərəfindən tənzimlənir. Biz müqayisə etsək qonşu, yəni qonşu ölkələrlə, qonşu dövlətlərlə və dünyadakı ortalama qiymətlə, dizel yanacağın qiyməti dünya bazarında ortalama qiymət 1 dollar 43 centdir. Azərbaycanda isə satılan dizel yanacağın qiyməti isə cəmi 43 centdir.
Yani görürsün ne kadar büyük fark varsa. Yani dünya bazarında ortalama kıymetinden 3 defeden aşağı biz dizel yanacağını satırıq. Qonşu ülkelerde ise dizel yanacağının kıymeti Rusya'da 1 dolar 40 sentle beraberdir. Ve o da Türkiye'de 1 dolar 50 sentten yukarıdır. Qonşu Gürcistan'da 1 dolar 35 sentten yukarıdır. Dizel yanacağının kıymeti. Yani etraf qonşu ülkelerde Azerbaycan'dan dizel yanacağının kıymeti 3 dəfəyə qədər çoxdur. Amma bəzi qonşu dövlətlərimiz də neft istehsalçısı və ixracçısı deyil. Rusiya böyük neft istehsalçısıdır. Amma deyək ki, Türkiyə və Gürcistan deyil. Rusiya böyük neft istehsalçısıdır. Dünyanın ən böyük neft istehsal edən ölkələrdəndir. Rusiyada dizel yanacağının qiyməti 1 dollar 40 sentə bərabərdir. Yəni, görürsünüzmü, Azərbaycanda cəmi 47 sentdir. Biz o yenə də o qonşu dövlətlərdəki, qonşu ölkələrdə qiymətlərlə dizel yanacağını tənzimləmirik və yaxud da AY92-ni tənzimləmirik. Ona görə bunu tənzimləmirik ki, bu Azərbaycan vətəndaşının alıcılıq qabiliyyətinə uyğun olsun və ona görə də bu qiymətlər belə sabit şəkildə dövlət tərəfindən tənzimlənərək saxlanılır. Azərbaycan qeyd etdiniz ki, AY95 və 98-in bahalaşması AY92 və dizel yanacağının bahalaşmasına gətirib çıxarmayacaq. Bəs digər sahələrdə hər hansı bir qiymət dəyişikliyinə səbəb ola bilərmi? Psixoloji təsir ola bilərmi? Olmamalıdır. Çünki qeyd elədiyim kimi AY92 və dizel yanacağı ümumi istehsal sahələrində, xidmət sahələrində istifadə olunmur. Yəni, o yanacaq, biz bilirik ki, əsas yanacaq məhsulun və malın maya dəyərin formalaşmasında əsas yer tutur. Onun daşınmaları, logistikası, istehsal xərcləri yanacağın qiymətindən asılıdır. Amma ölkəmizdə istehsal olunan məhsul və malların və göstərilən xidmətlərin icrasında təbii ki, dizel yanacağı və AY92 benzindən istifadə olunur. Və belə olan halda isə hər hansı bir qiymət artımından danışmaq məncə düzgün deyil. Çünki əgər AY92-də və yaxud dizel yanacağın qiymətində artım baş versəydi, müəyyən qədər qiymətlərin artma ehtimalı böyük olardı. Amma bugün isə AY92 və dizel yanacağın qiyməti sabit qaldığından hər hansı bir malın və xidmətin qiymətində artım baş verəcəyi heç də mümkün olmadığını hesab edirəm. Azərbaycan, bəzi ekspertlər qeyd edir ki, bahalaşmanın bir səbəbi də AY95 benzinini ölkəyə gətirən şirkətlər arasında rəqabətin olmamasıdır. Yəni, bu şirkətlərin sayının az olması. Siz necə düşünürsünüz, bu şirkətlərin sayının artırılması istiqamətində hansı addımlar artırılmalıdır? Çünki deyilir ki, şirkətlərin sayı çox olarsa, qiymət də bazar özü tənzimləyər. Yəni, bu da bu qədər yüksəlməyə səbəb ola bilməz. Mən tamamilə bunun əksini düşünürəm. Çünki mən qeyd elədim ki, dünya bazarında ortalama AY95 markalı benzinin qiyməti 1 dollar 47 sentdir. Hər hansı bir şirkət tərəfindən də bu gətirilsə, həmin qiymətdən alınıb gətirilməlidir. Yəni, burada tutaq ki, hər hansı bir ölkədə AY95 markalı benzinin satış qiymətində, yəni ixrac qiymətində aşağı bir rəqabət yaradacaq bir qiymət olsaydı, hesab edərdim ki, ölkəmizdə də bu rəqabət mühiti yaranmaq üçün fərqli şirkətlər tərəfindən idxal olunardı və rəqabətli mühit yaranıb qiymətlərdə fərq yarana bilərdi. Amma bugün yenə də bu artımdan sonra da, 2 manata satışından sonra da AY95-in qiyməti dünya bazarının ortalama qiymətindən aşağıdır. Və hər hansı bir şirkət tərəfindən gətirilsə, təbii ki, onun maya dəyəri 2 manatdan baha olacaqdır. Və ona görə də hər hansı bir şirkətin rəqabətə girə biləcəyi və rəqabət mühiti yaradacağı ilə bağlı fikirləri yanlış hesab edirəm. Və təchizatçı şirkət tərəfindən yenə də bu gətirilməklə o 2 manata satışını həyata keçirərək müəyyən qədər xərcləri, yəni özü qarşılayır və benzini bizim vətəndaşlarımızı satışını, pərakəndə satışını həyata keçirir. Digər bir sual odur ki, Azərbaycan özü neft istehsalçısı olduğu halda niyə idxaldan asılıdır? Yəni, niyə AY95 benzin Azərbaycanda istehsal edilmir? Bilirsiniz mi, Azərbaycan çox illərdir neft istehsal edən ölkədir. Və Azərbaycanda neft emalı sənayesi də formalaşmışdı. Sovetlər dövründə də bu var idi Azərbaycanda. Bugün də bu neft emalı sənayesi var. Amma bu neft emalı sənayesi müəssisəsi müasir standartlara cavab vermirdi. Yəni, istehsal etdiyi məhsulun, yanacağın standartları
beynəlxalq standartlara uyğun gəlmirdi. Ona görə də həmin zavodun, neft emal zavodun, Heydər Əliyev adına neft emal zavodun rekonstruksiyası, modernləşdirilməsi prosesinə qərar verildi və artıq bu modernləşdirilmə prosesi davam edir. Yəni, böyük bir zavoddur. O zavodu 5 aya, 1 ilə modernləşdirib istehsal prosesini qurmaq qeyri-mümkündür. Ona görə də həm paralel olaraq, bizim bu dizel yanacağı A92 benzin bu zavodda istehsal olunmalıdır. Ya istehsal olunaraq ölkə vətəndaşlarından ölkən daxil tələbatı ödəməlidir. Həm də zavodun özü də modernləşdirilərək yeniləşməlidir. Bu paralel görülən iş olduğundan proses daha da uzun müddət davam edir və 2023-cü ilin ortalarına qədər Avro 5 standartlarına uyğun dizel yanacağının buraxılacağı və benzin buraxılacağı zavod tərəfindən planlaşdırılır. Və hesab edirəm ki, Heydər Əliyev adına neft emal zavodu yenidən qurulduqdan sonra, modernləşdirildikdən sonra artıq bizim A95 markalı benzin də idxalından azad olacaq və ölkə daxilində həmin benzin də istehsal edə biləcəyik. O zaman qiymətlərin artmayacağını Dünya bazarlarında baş verən belə dəyişikliklər, volatilliklər ölkə daxili bazarda təsirini göstərməyəcəkdir. Azər müəllim, günün digər bir xəbəri oldu ki, Avro son 20 ildə ilk dəfə dolların məzənnəsi ilə bərabərləşdi. Bunun səbəbini nə ilə izah edə bilərsiniz və Azərbaycan bazarına bunun hansı təsirləri ola bilər? Təbii ki, dünya valyutaların məzənnəsində baş verən dəyişiklikləri hamı müşahidə edir. Son günlər demək olar ki, dünyanın aparıcı valyutalarından biri olan avronun qiyməti kəskin ucuzlaşır. Dolların qiyməti isə daha da dolların məzənnəsi möhkəmlənir. Yəni, bunun kökündə birinci növbədə baş verən siyasi proseslər dayandığını hesab edirəm. Çünki Rusiya-Ukrayna müharibəsinin başlanması ilə bağlı Qərbin və Amerika Birləşmiş Ştatlarının Rusiyaya tətbiq etdiyi sanksiyalarla Rusiyadan idxal və ixrac proseslərinə məhdudiyyətlər yaranmışdı. Biz bilirik ki, Avropa İttifaqının ümumi Rusiyayla ticarət dövriyyəsi 248 milyard avrodan çoxdur. Yəni, Rusiyanın ümumi xarici ticarət dövriyyəsinin 37%-dən çox Avropa İttifaqı ölkələri iləndir. Və Avropa İttifaqı ölkələri tərəfindən Rusiyadan 150 milyard avrodan artıq məhsul idxal olunur. Yəni, Avropa İttifaqı ölkələri üçün əsas ixracın cəmləşdiyi 5 ölkədən biri Rusiyadır. Və yaxud da ki, Avropa İttifaqı ölkələrinə idxal olunan məhsulların 3-cü yerdə Rusiya dayanır. Görürsünüz ki, burada Qərb ilə Rusiya arasında ziddiyyətlərin kəskinləşməsi, Rusiya ona tətbiq olunmuş sanksiyalarına adekvat cavab vermək üçün satdığı resursları, xam malı, qazı, nefti başlayır rubldan satmağa və öz siyasətini diktə eləməyə başlayır Qərbə. O vaxtacan, yəni müharibə başlanana qədər Rusiya, Rusiya Qərblə ticarət dövrəsi avro ilə aparırsa, artıq Rusiya bu tendensiyanı dəyişir və rubla keçmək üstündə iş görür və bu qəbul elətdirir. Bu da artıq avronun bazara yaranmasına gətirib çıxardır və pul kütləsi çoxaldıqca bilir ki, inflyasiya baş verir. Bugün Avropa İttifaqında inflyasiya haradasa 8.6%-i keçmişdir. Amerikanın özündə tarixin rekordu inflyasiyası baş verib 7% inflyasiyasını keçmişdir. Yəni, proqnozlaşdırılmış inflyasiya 2% olmasına baxmayaraq 7% keçmişdir. Düzdür, Amerika Birləşmiş Ştatları ciddi pul siyasəti həyata keçirir və bu pul siyasəti həyata keçirilməsinin də kökündə FED tərəfindən faiz dərəcələri, baza indeksləri 150 bənd artırır və nəticədə biz nə müşahidə etdik, dollar gücləndi. Və yenə də bu ayda da 75 bazı bəndinin artırılması nəzərdə tutulur ki, bu da dolların daha da qüvvətlənməsinə gətirib çıxardacaqdır.
Avroda da eyniyle addımın atılması nəzərdə tutulur. Yəni E25 bazı bəndinin artırılması nəzərdə tutulur. Avropa İttifaqının Mərkəzi Bankı tərəfindən və ciddi pul siyasətinin keçidinə hazırlıq görür və bu da ki təbii ki yəni Avroda bahalaşacaq deyir. Avro bahalaşmayacaq, hesab edirəm ki kəskin düşməsinin qarşısını alacaqdır. Dollar daha da avrodan möhkəmlənir və bu da təbii ki avronun da sabitləşməsinə gətirib çıxardacaqdır. Avronun biz ilin əvvəli ilə biz müqayisə eləsək, Azərbaycan manatı ilə demək olar ki bir 18% qədər ucuzlaşmışdır. Yəni avro dollar məzənnəsi bərabərləşir. Azərbaycan kimi ölkələr üçün isə Azərbaycan üçün əsasən avronun da ucuzlaşması idxal olunan malların da ki qiymətində də ucuzlaşmaya gətirib çıxara bilər. Yəni biz Avropadan idxal etdiyimiz məhsulların əsasən Avropa istehsalı olan məhsulların ucuzlaşmasını ehtimal edə bilərik. Amma bununla paralel olaraq Avropada istehsal olunan malların qiymətləri də artır. Bunu da nəzərə almalı. Çünki Avropa İttifaqı Rusiyadan daha da baha qiymətə qaz alır. Biz danışırıq neftin qiymətinin bahalaşmasını, daha da baha qiyməti neft alır. Və yaxud da ki, Rusiyadan aldığı digər xam mallar var ki, təbii resurslar var ki, onların qiymətləri də artır. Bütün bunlar Avropada istehsal olan malların qiymətlərinin də artmasına gətirib çıxardır. Bir tərəfdən baxanda ki, avro ucuzlaşır və idxal etdiyimiz mal məhsulların ucuzlaşacağı haqqında bir fikir söyləməyə bir ehtimal yaranır. Məsələn, avtomobillərin ucuzlaşması və digər məsələlər. Amma digər tərəfdən isə əsaslı bir diqqət getirib məntiqlə yanaşanda görürük ki, Avropa İttifaqının özünün daxilində istehsal bahalaşır. İnflyasiya, qlobal inflyasiyanın təsirləri daha da böyüyür. Bu da o istehsal, Avropa İttifaqı ölkələrinin istehsal olan malların, xidmətlərin bahalaşmasına gətirib çıxardır və avronun ucuzlaşması və malların orada müəyyən qədər artması idxal etdiyimiz malların qiymətinin heç olmasa sabitləşməsi, sabit qalmasına da öz təsirini göstərəcəkdir. Yəni bizim manatımız ki güclüdür. Manata təsirlərində olacaq. Elə növbəti sualım bununla bağlıdır. Çünki bizim dövlət ehtiyatlarımızın bir hissəsi avro ilə saxlanılır. Bu da hər kəsə maraqlıdır ki, bəs bundan sonra necə olacaq əgər avro ucuzlaşmaqda davam edərsə? Biz təkcə avroda saxlamırıq. Bir hissəsi saxlayırıq. Bir hissəsindəki dollarla biz satışımızı həyata keçiririk. Dollar da cəmləşir. Azərbaycan manatının gücü təbii ki, onun işte ixrac etdiyi neftin qiymətinin baha olması ilə birbaşa bağlıdır. Neft fondunun gəlirlərinin artması ilə bağlıdır. Və neft fondundan Mərkəzi Bank transferlər və Mərkəzi Bank tərəfindən gündəlik bazarlara çıxarılan valyutanın həcmi ilə birbaşa bağlıdır. Mərkəzi Bank Azərbaycan bazarını tənzimləyir. Azərbaycana kifayət qədər xarici valyuta daxil olur. Həm avro, həm dollar daxil olur. Və hər hansı bir çatışmamazlıq yoxdur ki, manat qüvvədən düşsün. Və Mərkəzi Bank bankın yer etdiyi pul kredit siyasəti sayəsində Azərbaycan manatı daha da güclənir və məzənnəsi görürük ki, dünya valyutalarında, qonşu ölkələrin valyutalarında valyutadan təsir etdikcə etməsinə baxmayaraq Azərbaycan milli valyutası olan manat yenə öz məzənnəsini qoruyub saxlayır və bundan sonra da saxlanılacaqdır. Azər bəyəm, verişimizin sonunda amma istəyirəm bir dəqiqədən bir qədər artıq vaxtımız var. Bu suala cavab verəsiniz. Avropaya məhsul ixrac edən sahibkarlarımız var. Azərbaycan məhsullarının Avropadakı rəqabət qabiliyyətinə necə təsir edəcək bu proses? Yəni, sahibkar üçün, ixrac edən sahibkar üçün ixrac etdiyi ölkənin valyutanın baha olması daha da sərf eləyir. Çünki daha da çox qazanc əldə edə bilər. Amma valyutanın orada qiymətin aşağı enməsi, yəni dəyərin aşağı düşməsi, ixrac etdiyimiz məhsulların da Avropa bazarında qiymətin aşağı düşməsinə gətirib çıxarır. Yəni bu da bazara daha da bizim əlimiz yəni açılır. Daha da çox məhsul istehsal ixrac etmək imkanımız yaranır. Yəni bir tərəfdən sahibkara bu daha da gəlirli olmur. Çünki əgərlər biz hansı bir ölkəyə ixrac ediriksə və o ölkənin milli valyutası daha da güclüdürsə və çox ixracımız olarsa gəlirliyimiz də çox olur. Amma milli valyutası o ölkənin qüvvətdən düşürsə, dəyərsizləşirsə, təbii ki, qazancı az olur. Amma o ölkəyə bizim ixrac potensialımız, yəni imkanlarımız daha da genişlənir.
Təşəkkür edirəm sizə, Azər Bəyəm. Çox sağ olun. İstəyir tamaşaçılar, Diqqət Mərkəzinin qonağı Millət Vəkili Azər Badamov idi. Biz onunla Azərbaycana idxal olunan benzinin bahalaşması, eləcə də avronun ucuzlaşmasının Azərbaycan bazarına təsirləri istiqamətində müzakirə apardıq. Proqrama Nigar Sabirqızının təqdimatında baxdınız. Bizi izlədiyiniz üçün təşəkkürlər.